Ha, biri varmış, biri yokmuş. Geçmiş eyyamlarda Süleyman adlı bir tacir yaşayırmış. Maldan malı, dövlətten dövləti, dəvədən dəvəsi olan tacir Süleymanın bir dərdi vardı. Övlad dərdi, övlad. Oğul həsrəti ilə yaşayan tacir Süleymana Allah Teala qurban olduğum bir kız payı gönderdi. Çok güzel olduğu için kıza Qəmər adı verdiler, Qəmər. Tacir Süleyman üzde bir üzə vermese de içeride çəkirdi. Ay Allah, bundan 5 tane ver. Göyde uçan kuşlara ver. Beşiği boş kalmışlara ver. Ay Süleyman, bir buna bak. Ay Süleyman, yine ne qan deryasına batmışsan. Ne olub? Heç ayırmadı. Elə bir şey olmuyor. Sən Qəmərin canı. De. Ayarvad, şükür Allah'a ki heç bir pis iş olmayıb. Canımı sağ, alış-verişdi gedir öz qaydasında. Bircə... Bircə nə? Ay kişi, ürəyimi üzmə. Deyirəm, bax, varımız dövlətimiz, malımız mülkümüz. Dünyadakı fani dünyadır. Sabah mənim başıma bir iş gəlsə, bütün bunlara kim sahib çıxacaq? Kim bizim çırağımızı yandıracaq? Başa düşdüm ay Süleyman. Yenə oğul xiffəti çəkirsən. Hey, ay arvad. Mənim bu aləmdə bircə dərdim var. O da ki, oğul dərdidir. Ay Süleyman, naşükürlük eləmə. Gör Allah Taala sənə necə gözəl göyçək qız payı göndərib. Hə, qoy bir böyüsün. Şəhərin bütün adlı sanlı ailələri sənin qızına minnətçi düşəcək. Ay arvad, bəs mənim dediyim nədir? Qızı özgələri üçün böyüdürsən. Bir gün pərvazlanıb uçub gedir, qalırsan tək tənha. 4 divar arasında. Ay Süleyman, yenə naşükürlük eləyirsən. Allah Taala'ya xoş getməz. Əksinə şükür elə. Bəlkə onda Allah Taala sənə bir oğul payı da qismət. Naşükürlük eləmirəm ay arvad. Bu günümüzə də min şükür. Xeyr ola. Axşam görəsən kimdir, hə? Narahat olma ay arvad. Yəqin kimsə borcunu gətirib qaytar. Ya Hacı, ağlama. Ha mənim gözəl balam. Ha mənim qəşəng. Vay, bu nə uşaqdır ay Süleyman? Kimin uşağıdır? bilmirəm vallah. Kimsə gətirib bizim doqqaza qoyub gedib. Can mənim balam, ağlama, sakit ol. İndi səni quru bəliyərəm, yedirdərəm. Ağlama mənim balam, ay can, ay can. Vallah, ha fikirləşirəm ki, bu nə məsələdir? Anlamıram ki, anlamıram. Ay Süleyman, mən sənə deyim nə məsələdir? Nə məsələdir? Gətirdiyin uşaq oğlan uşağıdır. Tanrı səsini eşidib sənə pay göndərib. Oğul istəyirdin, bu da sənə oğul. Ay arvad, mən elə bilirdim ki, belə şeylər ancaq nağıllarda olur. Ey uca Tanrı, sənə inanmayana, şək gətirənə min lənət. Sənin şərəfinə bu uşağın adını qoydum, Tanrı verdi. Adını mən verdim, bəxtini sən ver.
Ay arvad, daha bizim 2 övladımız var. Qəmər və Tanrıverdi. Qoy onlar şad, xürrəm, həyat keçirib böyüsünlər. Həddi buluğa çatanda onları məsələdən agah eləyib özlərini də evləndirərik. Nə deyirəm ay kişi? Peki sən deyən olsun. Nağıl diri yürək var deyiblər. Vaxt keçdi, il dolandı, aylar ötdü, uşaqlar yetkinlik çağına çatdılar. Maşallah, maşallah. Qəmər bir qız olmuş ki, aya deyirdi sən çıxma, mən çıxacağım. Günə deyirdi sən çıxma, mən çıxacağım. Tanrıverdi də bir oğul, bir igid olmuş ki, hər dəfə Tacir Süleyman ona baxanda fərəhdən ürəyi dağa dönürdü. Uşaqlar bir-birinə çox öyrənmişdilər. Günlərin bir günü xanım Tacir Süleymana dedi ki, ay Süleyman, sirri açmaq vaxtıdır. Tacir Süleyman xanıma tərs səs baxsa da üzündə bir təbəssüm vardı. Dedi, arvad, hələ tezdir, hər şeyin öz məqamı var. Ha, tuttu. Sen dizi oynamırsan. Yaylığın altından bakırdın. Heç də baxmadım, növbə sənindir, hə. Ay ana, görürsən də Tanrıverdi cığallıq eləyir. Mən cığallıq eləmirəm, sən eləyirsən. Hə, növbə sənindir, nədir? Qorxursan ki, məni tuta bilməsən. Ona görə belə bəhanə gətirsən. Mən tuta bilmərəm, ver bura. Gətir kömək edin. Bir, iki, üç. Mən belə oynamıram. Qəmər, yaxşı da zarafat elədi. Yaxşı, Qəmər. Yaxşıdır. Hə, mənim əzizlərim, sizə kimdən deyim, kimdən danışım? Gözəl Afət xanımdan, o Afət xanımdan ki, cavan gözəl vaxtlarında dul qalmışdı. Afət xanım sehirbazlıq eləyərdi və bu sənəti qızı Şəmsə də öyrətmişdi. Ətrafdakılar hamısı onlardan qorxardılar. Günlərin bir günü bu Qarabəy adlı bir nəfər cadugar Afət xanıma vurulur, Afət də ona könlünü verir. Amma Şəms, qızı Şəms bunların birləşməyinə heç cür razı olmurdu ki, olmurdu. Ana! Yenə də onun yanına gedirsən? Kimi deyirsən? Anlamadım. Özünü bilməməzliyə vurma. Yadından çıxarma ki, mən sənin qızınam. Qızım, sən Qarabəyi tanımırsan. O çox yaxşı adamdır. Yaxşı adam yox. Yaxşı cadugardır. Onu tanımayan yoxdur. Hələ onun qalasına gedənlərdən sağ qaydan olmayıb. Bilirsən, oraya gedənlərin hamısı pis niyyətli olur. Deyirsən, yəni Qarabəy durub baxaydı onu necə öldürürlər? O sadəcə özünü müdafiə edir. Bir də qızım, axı sənə demişəm, mən də, Qarabəy də pis əməllərdən əl çəkmişik. Məni boş-boş sözlərlə azdıra bilməzsən, ana. Bax, sənə deyirəm, Qarabəydən vaz keçməlisən. Bilirsən nə var? Mən Qarabəyi sevirəm. Biz bir-birimizdən ayrılsaq ölərik. Ana, bax, sənə axırıncı dəfə xəbərdarlıq eləyirəm. Əgər Qarabəylə görüşməyə davam eləsən, mən özümü öldürəcəyəm. Elə demə qızım. Sən məni yaxşı tanıyırsan, ana. Bilirsən ki, dediyimi eləyərəm. Yaxşı Qarabəy.
Mən sənin gününü qara əskiyə büküm, sən də bax. Sən ol Qara bəy. Mən də Afət xanımın qızı Şəms. Baxaq görək kim qalib gəlir. Sən də ayaq altında dolaşma. Afet. Ne oldu Afet? Şems'le danıştın. Əzizim, Şəmslə danışmaq çox müşkül işdir. Heç mümkün deyil. Ben başa düşe bilmirəm. Sen onun anasısan ya o senin. Görünüşü vaxtdır onu dile getirebilmirsən. Onun nazıyla çok oynayırsan. Qara, Şəms mənim qızımdır. Ne olsun? İndi senin kızının tersliği tutub deyə anası öz hayatını kurmamalıdır. Cadunun köməyi ilə. Ne farkı var? Teki netice biz isteyen kim olsun? Yox, Qara, yox. Mən buna razı ola bilmərəm. Axı niye? Birincisi ona görə ki, axı biz bir-birimizə söz vermişik. Bir də cadu ilə məşğul olmayaq. İkincisi, cadunun köməyi ilə xoşbəxt olmaq olmaz. Bunu özün də yaxşı bilirsən. Bir də, Şəms mənim balamdır. Mən razı ola bilmərəm ki, ona ziyan toxuna. Yaxşı, onda bəs neyniyək? Hə? Təklifin nədir? Bilmirəm. Heç nə bilmirəm. Amma Şəms mənə dedi ki, əgər biz bir də görüşsək, o özünü öldürəcək. Afet fikir verme. Boş sözlerdi. Yox, Qara, yox. Mən qızımı yaxşı tanıyıram. Beyninə bir şey yerləşdisə, hökmən onu eləyəcək. Öz dəxli var. Usalmışıq, əlində qalmışıq. Gör neçə illərdir ki, sən məni əsir yesir eləmsən. Deyirdin ki, qoy biraz Şəms böyüsün, ağlı kəssin, mən ona hər şeyi başa salaram. Ne oldu? Böyüyüb daha da... Qara. Şəms mənim qızımdır. Qızımdı. Sen onu vaxtında yerini gösterseydin, indi belə olmazdı. Uşağın nazıyla oynadıkça başında oturar. Sen onu yaş terbiye eləməmsən. Yox, Qara. Mən ondan heç nə əsirgəməmişəm. Hətta bütün ömrümü ona qurban vermişəm. Artık geçti. Ağlamağın da xeyri yoxdur. Benim oğlum olsaydı, ben bilirəm onu necə böyüdərdim. Neyniyim qismət olmayıb, neyniyim? Afet benim gözəlim, sənə nə oldu Afet? Afet, mən heç özüm də bilmirəm nə danışıram. Sən mənə qulaq asma gözəlim, Afet. Qara, Can Qara. səndən bir xahişim var. Xahiş nədir mənim gözəlim? Sən mənə əmr elə. Amma söz ver ki, dediyimi yerinə yetirəcəksən. Heç nə də soruşmayacaqsan. Söz verirəm. Gərək Süleyman tacirin qızını gətirəsən bura. Salasan qəflət yuxusuna. Mən razılıq verməyincə ayıltmayasan. Amma elə eləməlisən ki, onun başından bir tük də əsik olmasın. Axı, bu sənin nəyinə gərəkdir? Biz ki söz vermişdik ki bir daha... Axırıncı dəfə. Bax, şərtimiz şərtdir. Heç bir sual da vermə. Lazım gələndə özüm hər şeyi sənə danışaram. Oldu. Oldu mənim gözəlim. Başda mənim gözəlim. Mən nəkarıyım ki sənin sözünə çıxam. Mən o qəməri gətirərəm. Qəflət yuxusuna salaram. Ta sən izin verməyincə onu oyatmaram. Sözümüz sözdür.
Ay şıltaq, yenə gizlənmisən? Ha, indi sizə kimdən deyim, kimdən danışım? Şəmsdən və Şəmsi dəricəsinə sevən Səlimdən. Yazıq Səlim günü-gündən məhəbbətin dərdindən dəri divanı olmuşdu. Çövkümə əriyirdi. Şəmsə nə qədər elçi göndərirdisə, hər cavabı ala bilmirdi ki, bilmirdi. Bir gün tütək çala-çala oxudub, göz yaşı axıdırdı. Elə bu dəmdə şəms peyda oldu, nə oldu? Şəms, bu sənsən? Yoxsa mən yuxu görürəm? Ola bilməz. Əgər bu yuxudursa mən gözlərimi açıb ayılmaq istəmirəm. Səlim, sən yuxuda deyilsən. Bu mənəm, Şəms. Özüm də sənin qarşında dayanmışam. Qorxuram. Mən gözlərimi açaram, birdən sən yenə qeyb olarsan. Qeyb olmaram, Səlim. Aç gözlərini. Yox. Aç gözlərini. Dedim ki, aç gözlərini. Şəms, bu doğrudan sənsən. Sən mənim gözümə görünürsən. Mən divanəyəm. Sən ılğımsan. Səlim, sakit ol. Bu mənəm, Şəms. Burada ona görə gəlmişəm ki, mənə sənin köməyin lazımdır. Nə, kömək? Mən sənin yolunda ölmə də gedərəm. Bunu bilirsən. Yox, Səlim. Ölmək lazım deyil. Lazım deyil. Sən mənə diri lazımsan. Diri, əmr ilə. Ey mənim həyatım. Əvvəlcə də görüm, sən yenə məndən evlənmək istəyirsən? Bəlkə fikrini dəyişmisən? Şəms, sən... Yaxşı, yaxşı. Sakit ol. Və mənə diqqətlə qulaq as. Əgər mən dediklərimi doğru dürüst eləyə bilsən, mən sənə gəlməyə razılıq verəcəyəm. İlahi, bugünə qədər mən dünyanın ən bədbəxt insanı idim. İndi isə dünyanın ən xoşbəxt adamıyam. Əmr elə, ey mənim pərim. Sənin sadiq qulun nə etməlidir? Sən Qarabəyi öldürməlisən. Nə? Nə etməliyəm? Düz eşitdin. Öldürməlisən. Cəhənnəmə vasil eləməlisən. Mənim mələyim. Qarabəy cadüyar daxı. Onu öldürmək mümkün deyil. Onu öldürməyə gedənlərin heç bir geri qayıtmayıb. Qorxdun? Elə belə də bilirdim. Səndə cürət hardadır? Eybi yox. Başqa adam taparam. Mənim dərdimdən ölən çoxdur. Mənim çiçəyim. Belə danışıb könlümün yarasının qaysağını qoparma. Səndən ötürü ölmək mənim üçün böyük xoşbəxtlikdir. Deməli razısan. Buna gərək şübhən olmasın. Eləsə diqqətlə mənə qulaq Qulaq as. asın. Qarabəy çox mahir cadugardır. Onu adi yolla öldürmək mümkün deyil. Çünki onun canı qəfəsdə saxladığı göyərçindədir. Sən gərək axtarıb o qəfəsi tapasan. Sonra oradakı göyərçinin başını üzəsən. Onda Qarabəy canını tapşıracaq bizə və bizim səndən xoşbəxtliyimizə heç kəs mane olmayacaq. İndi isə get, Səlim. Mən sənə inanıram və yolunu gözləyirəm.
Tanrı verdi ay bala. Qəmərin dərdi az idi, indi də sən getmək istəyirsən. Gəl bu daşı ətəyindən tök ay bala. Birdən sənin başına bir iş gəlsin. Anacan, əgər mən bacımı tapıb gətirməsəm, mənim bu həyatda yaşamağa haqqım yoxdur. Hardan tapacaqsan Qəməri, hə? Mənim körpə Qəmərim. Mənim gözəl Qəmərim. Yerin altını üstünə çevirərəm. Bir dərə, bir dağ, bir meşə qoymaram. Ölərəm, amma bacımı tapmamış qayıtmaram. Əgər qayıtsam, qoy sənin südün mənə haram olsun. Axı ay oğul. Aya, bu sözlərdən sonra danışmaq yersizdir. Oğlum, yolun açıq olsun. Amma getməmişdən qabaq istəyirik ki, sənə bir sirr açaq. Qəmər əslində sənin bacın deyil. Heç sənin valideynlərinin də kim olduğunu düzü biz bilmirik. Sən balaca olanda Qundağda bizim doqqaz atıb qaçdılar. Biz də səni bir tanrı payı kimi qəbul elədik və niyyət elədik ki, siz böyüyəndən sonra sirdən agah eləyək və Qəmərlə evləndirək. Düzdür ay oğul. Ulu Tanrı, sən özün bizə kömək ol. Sən bir dəfə bizi xoşbaxt eləyib Tanrı verdini bizə göndərdin. İndi də rəhm elə. Onların toyun görək. Ata, ana, çox sağ olun ki, bu həqiqət açıb mənə dediniz. Mənim gözümdə daha da böyüdünüz. Mənim əsl valideynlərim elə sizsiz. Darıxmayın. İnşallah Qəməri də tapın. Sağ-salamat qaydarıq. Di salamat qalın. Allah köməyin olsun ay bala. Səfərin uğurlu olsun. Darıxma arvad, darıxma. Ürəyimə damıb ki, hər şey yaxşı olacaq. Bir də görəcəksən bu da Tanrı verdi, Qəmərlə gəlib girdilər içəri. Təki sən deyən olsun ay kişi. Bircə onların toylarını görə bilsəydim heç Görərsən, görərsən inşallah, görərsən. Keç, keç. Cip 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 cip. Kuyu kuyu. Hey! Dayan! Sen kimsen? Burada ne inirsen? Ne cüret eləyib benim qalaçama gəlmisən? Qarabey. Sənin ömrünlə bura qədərmiş. Daha sənin bədəməllərindən heç kəs əziyyət çəkməyəcək. Dayan oğlan. Bir dayan görün. De görüm axı sen kimsen? Benim sana ne pisliyim keçib? Axı benim ölümümün sana ne xeyri var? Əvvəla bu cəmaatı mən səni kimi cadüyərdən xilas edirəm. Sonrasına qalanda mən səni öldürüb öz sevgimə çatacağım. Bu sevgilimin şərtidir. Senin sevgilin kimdi axı? Niye o benim ölümümü arzuluyor? O məni maraqlandırmır. Bircə onu bilirəm ki, mən səni öldürsəm, Şəms mənə ərə gələcək. Mən dünyanın ən xoşbəxt insanı olacağım. Şəms?
Səni bura Şəms göndərir? Dayan. Sən Səlim deyilsən? Söz Səliməm. Məni bura Şəms göndərib. Və sən kimsən? Mən Şəmsin anası Afət xanımam. Afət xanım, Şəmsin anası. Bəli. Deməli Şəms səni buraya göndərib ki, Qarabəyi öldürəsən. Özü də izah edib, necə öldürməliyəm? Bəs o izah eləməyib ki, Qarabəyi niyə öldürmək istəyir? Yox, onu bilmirəm. Bircə onu bilirəm ki, mən onu öldürsəm, Şəms mənim olacaq. Olmayacaq. Niyə? Çünki Şəms heç vaxt ana qatilin ərə getməz. Başa düşmədim. Hər şey çox sadədir. Qarabəyin də, mənim də canım əlində tutduğun o göyərçindədir. Əgər sən o göyərçini öldürsən, biz ikimiz də məhv olacağıq. Özün fikirləş, Şəmsə nə cavab verəcəksən? O səni heç vaxt bağışlamaz. Bəs mən nə edeyim? O qəfəsi ver mənə, narahat olma. Mən Şəmsə hər şey izah eləyərəm. Axı o bilmirdi ki, bizim ikimizin də canı əlində tutduğum quşdadır. Ver o quşu mənə. Səlim, əgər sən doğrudan da Şəmsi sevirsənsə, mən deyən elə. Ver qəfəsi mənə. Yox. Səlim, axı sən mənim gələcək kürəkənimsən. Gərək sözümdən çıxmayasan. Ver qəfəsi mənə. Aferin sana Afet Hanım. Aferin. Ben dedim artık kanım gitti. Bu saat bu divananın başına bir oynasın ki. Yox, Qara, işin olmasın. Onun bu işe zövq edən eşqdir. Sən ki, gərək bunu yaxşı biləsən. Elədi. Eşk adamı göğe de kaldırar, yere de çırpar. Bu defa yaxşı qurtardıq. Amma inanmıram ki, bundan sonra Şəms sakit durar. Narahat olma. Səbr elə. Hər şeyi yoluna qoyaram. Hoş gördük. Yavaş danış. Div oyanar. Kim? Div? Gözüm aydın. Oyansın da. Ondan korkan var. Biraz yavaş danış de. Cavansan özüne yazığın gelsin. Bu div. Adam ətine yerikliyir. Dursa seni yiyecek. Boğazında qalar. Mən qoval deyiləm ki, hər çatan məni yiyə. Bura bax. Sən kimsən? Burada nə inirsən? Mənim işim Allaha qalıb. Bükülbaş, mənə aşiq olub istədi buna ərə gedim. Mən də dedim ki, get bilə, anqır nərildə tayını tap. Bu da əsrləşdi. Məni elə toy gecəz. Oğurlayıb gəldirdi bura. Ay qardaş, o gündən bu günə, səhərdən axşama kimi, axşamdan səhərə kimi məni hey dilə tutur ki, buna ərə gedim. Mənə deyirəm, ala, getdim. Bax, o gördüyün
qaya parçası ki var, mənim nişanlım idi. Yazıq gəlmişdi ki, məni xilas eləsin. Bu div, onu daşa döndərdi. İndi özün bil, əgər buradan getməsən, səni də daşa döndürəcək. Ya da tutub yiyəcək. Sən niyə qaçıb canını qurtarmırsan? Dəli deyil gedə. Necə qaçım? Görmürsən? Tərpənsəm. Div oyanacaq, o da qaçdı. Yox, səni də nişanlını da xilas eləməyəcək, heç yerə gedən deyil. Git. Divə qılınc batmaz. Divin canı yumurtadadır. Yumurta da mücrünün içindədir. Mücrü də sənin yanındakı o qaya parçasının altındadır. Sənin gücün çatar o qayanı qaldırmağa? Eybi yox. Güc çatmayan yerdə hiylə işlətmək lazımdır. Adam iyisi gəlir. Yağlı badam iyisi gəlir. Oy! Kimdir? Sən kimsən? Yox. Səhv elədim. Kimsən yox. Sən dəsən. Sən mənim naharımsan, naharım. Çox özündən demə, Div. Səndən qorxan yoxdur. Bəxtin onda gətirib ki, mən divəti yemirəm. Ay sən oyunun olsun. Bəni Adəm. Xoşum gəldi səndən. Xoşum gəldi. Amma heyf. Çox heyf ki, ayrı azuqəm yoxdur. Yoxsa onu saxlayardım. Saxlayardım. Keyfimiz olmayanda onu danışdırıb məzə tutardıq. Amma aç qarnına nə məzə? Düz demirəm ki... Divcan. Ay can. Canına bir dənə də can. Bu bilmir nə danışır. Uşaqdır, bırak geçsin də. Div. Sözün düzü, mən etiraz eləmirəm ki, sən məni yeyəsən. Ay bərəkallah. Xoşum gəldi bu sözündən. Başa düşən oğlandır. Bilir ki, müqavimət göstərməyin mənası yoxdur. Düzdür, amma... Nə amma? Olmadı da. Ceyran. Ay can. Deyirəm, bəni Adəmə təriflənmək düşmür də. Ədə! Əsəbləşdirmə də divi. Söbürləşmə, qodan oğlum, söbürləşmə. Əsəbləşəcəksən, yenə də sevəcəksən. Div. Nədir? Tutaq ki, sən məni yedin. Daha tutaq ki, niyə? Mütləq yiyəcəm, arxain ol. Yaxşı eləyirsən, nuş olsun. Ay, sağ ol. Tərbiyə bərəkallah. Tutaq ki, sən məni yedin. Mən də getdim o biri dünyaya. Düzdür? Sən Allah müxtəsər elə. Mənim ac qarna. Başım pis işdi. Ədə, qısa elə də. Divin uzun danışada da xoşu gəlmir. Gəlmir. Bitirürəm. Sənin köməyinlə mən getdim o biri dünyaya. Orada məni Ədəbərkanla qarşılayacaqlar. Soruşacaqlar ki, səni bura kim göndərib? Nə deyim? Nə deyəcəksən? Sən minnətin olsun ki, sənə ora mən göndərirəm. Hədə? Orası elədir. Mən də deyəcəm ki, məni bura div göndərib. Birdən soruşsalar ki, div güclüydür. Mən nə deyim? Nə deyəcəksən? Deyərsən div bir əlində 7 dəyirman daşını elə oynadır ki, elə bir fındıqdır. Hədə? Doğrudan sən yəni belə güclüsən? Şübhən var? İnanmırsan? Onda Ceyrandan soruş. Yox, şübhəm yoxdur. Amma o dünyada yalan danışmaq olmaz. Mən ancaq öz gözümlə gördüyümü deyə bilərəm. Sən lap mənim iştahımı korladın, Div, deyirəm gücünü göstərəsən. Mən də o dünyada ürəklə danışım da. İndi mən neyinim deyirsən? Neyniyəsən? Ha? Məsəl üçün, bu qayanı qaldıra bilərsən.
Aha, dəlidir, niyə qaldırmır ki? Qaldırar, hələ o yana keçər. Bu mənim əlimdə su içmək kimi bir şeydir. Eləsə gəl qaldır. Qaldırın. Qaldır, qotanalım, qaldır. Qoy görsün ki, papaq altında necə diblər var. Dur, qodasın alındı. Dur. Dur, git qaldır. Qaldırın. Qaldır. Gördünüz? Deyil, sənin ömrün bura qədərmiş. O dünyada danışarsan ki, sənə necə qalib gəl. Yalvarırım. O yumurtanı qoy yerinə. Sənə özün ağırlığında qızıl verərəm. Mənə sənin qızılın lazım deyil. Puh! Div oğlu div. Qızılın zadına bax. Mən evdə qarib qalmışam ki, özünü mənə layiq bilirdin, ay? Ədə, niyə durursun? Söndür daha yumurtlanı. Yox! Çox sağ ol igid. Sən bizi xilas elədin. Biz sənə nə kömək eləyə bilərik? Mən nişanlımı axtarıram. Düz heç bilmirəm kim mənə kömək eləyə bilər. Qardaş, sənə kömək eləsə, yalnız Afət xanım kömək eləyə bilər. Doğrudur. Bu işə yalnız Afət xanım əncam çəkə bilər. Afət xanım, o kimdir? Onu tanımasan yaxşıdır. Afət xanım çox mahir sehirbazdır. Bilmədiyi şey yoxdur. Sənin nişanlının da yerini bilsə, ancaq o bilər. Eləsə onu harda tapa bilərəm? Narahat olma, biz səni ötürərik. Onda niyə durmuşuq, gedək də? Mənim əzizim, mən nə biləydim ki, Afət xanım məni aldadır. Birdən dediklər düz olaydı, onda sən mənə nifrət eləməzdin. Heç ana qatilinə sən ərə gəlməyə razılaşardın. Səlim, sus! Danışma. Mən hələ sənin qədər küt, axmaq adam görməmişəm. Hələ bu ağılla istəyirsən ki, mən sənə ərə gəlim. Sənin kimisini mən heç qapımda nökər də saxlamaram. İtil gözümdən. Şəms, mənim dilbərim elə danışıb ürəyimi parçalayırsan axı. İstəyirsən gedim səhvimi düzəldim. İstəyirsən gedim Qarabəy parça-parça eləyim. Eləyim. Gülməli şey danışma. Sən artıq fürsəti əldən verdin. Daha heç nə eləyə bilməzsən. Şəms, nə eləyirsən elə? Qovma məni. Mən daha sənin xiffətinə dözə bilmərəm. Get Səlim, get. Məni hirsləndirmə. Qurban olum, qovma məni. Ondansa öldür. Qoy sənin ayaqlarının altında mənim canım çıxsın. Mənim əsəblərimlə oynama Səlim. İtil gözümdən. Qapında nökərin olum. Qulun olum. İtin olum, qovma məni. Nə dedin? Yaxşı. Qoy sən deyən olsun. Köpək olmaq sənə daha çox yaraşır. Yaxşı Qarabəy. Baxarıq. Mənə də Afət xanımın qızı Şəms deyərlər. Nə var? Bir nəfər gəlib. Afət xanım soruşur. Neynir Afət xanımı? Bilmirəm. Soruşdum, amma demədi. De, Afət xanım evdə yoxdur. Dedim, ay xanım, amma getmək istəmir. Deyir, qapının ağzında oturub gözləyəcəm. Getmək istəmir? Çox maraqlıdır. Yaxşı, burax qoy gəlsin. Baş üstə, xanım. Xoş gördük xanım. Xoş gördük. Gəlişinin səbəbi nədir, igid? Mən Afət xanımı axtarıram. Afət xanımı neynirsən?
Onunla işim var. Deyirlər o çox mahir sehirbazdır. Bəli, doğrudan da o çox mahir sehirbazdır. Deməli, o mənim dərdimi əlac eləyə bilər. Sənin dərdin nədir, igid? Qorxma, de. Mən Afət xanımın qızı Şəmsəm. Çox gözəl. Amma mənə vaxt itirmək olmaz. Sən Allah, tez Afət xanımı çağır. Afət xanım evdə yoxdur. Sən əyləş. Yol gəlmisən. Biraz dincini al. Bir piyalə şərbət iç. O vaxta qədər Afət xanım gəlib çıxar. İgid, bəlkə mənim sənə köməyim deyə bilər. Dərdini desənə. Niyə gizlədirsən? Xanım, Allahdan gizli deyil, səndən nə gizlədim? Mənim adım Tanrıverdidir. Süleyman tacirin oğluyam. Nişanlım Qəməri axtarıram. Nişanlının harda olduğunu bilirsən? Məsələ də ondadır ki, bilmirəm. Amma deyilənlərə görə onu qara qüvvələr uğurlayıb. Qara qüvvələr? Düz tapmısan, igid. Amma qara qüvvələr yox. Qara bəy uğurluyub. Qara bəy? O bunu niyə eləyib? Bunu deyə bilmərəm. Eybi yox. Əsas odur ki, mən bildim günahkar kimdir. Tələsmə, igid. Əyləş. Bilmirsən ki, tələsən təndirə düşər? Xanım, sən mənə o qara bəyin yerini deyə bilərsən. Bundan asan iş yoxdur. O deyil, o qayalığın arxasında çöllük var. O çöllükdə qara bəyin qalası yerləşir. Çox sağ olay, xanım. Mən bu saat gedib o qara bəyi tapıb cəhənnəmə vasil eləyərəm. Sən çox səbirsizsən, oğlan. Belə getsə sən onu yox, o səni öldürər. Ona hələ baxarıq. Qara bəy adi adam deyil, cadugardır. İstəyir lap cadugərlərin padşah olsun. Canını mənim əlimdən qutara bilməyəcək. Onu öldürmək arzusunda olanlar çox olub. Amma heç biri geri qayıtmayıb. Eybi yox. Ya ölərəm, ya da Qəməri xilas eləyərəm. Təşəkkür edirəm, xanım. Salamat qal, mən getdim. Yəni doğrudanmı belə cəsursan, Tanrıverdi? Doğrudanmı sevdiyinin yolunda ölümə belə hazırsan? Nə bilim, heç inanmağım gəlmir. Bəlkə mən heç nə anlamıram. İndiki belə oldu. Mən səni sınayaram, Tanrıverdi. Sınaqdan yaxşı çıxsan, deməli əsl mən dediyim adamsan. Kömək eləyərəm sənə qara bəyin öhdəsindən gəlməyə. Ay qız, kim var orada? Nə buyurursunuz, xanım? Tez ol, mənim döyüş paltarlarımı hazırla, cəld ol. Baş üstə, xanım. Dayan! Kimsən? Nə lazımdır sənə? Sən mənimlə döyüşməlisən. Nəyə görə səndən döyüşməliyəm? Çünki buradan yalnız məni məğlub eləyən keçə bilər. Sıyır qılıncını. Tanrı eşqinə, çəkil yolumdan. Nişanlım dardadır. Gedirəm onu xilas eləyim. Heç elə şey yoxdur. Ya mənlə döyüşməlisən, ya da geri qayıtmalısan. Özün bil, günah məndən keçdi. Nə oldu, igid? Niyə ah çəkirsən? Cürətin elə bura qədərmiş? Yəni ölümdən belə qorxursan? Yox, ölümdən qorxmuram. Təəssüflənirəm ki, öləcəm, bir də Qəməri görməyəcəm. Yəni sevgilin sənin həyatından artıqdır? Əlbəttə, artıqdır.
Gülşən, sənsən? Anlamadım. Boyun nəyə lazımdır? Tanrıverdi, səni yoxlamaq istədim. İndi gördüm ki, sən doğrudan da cəsur və sevgində sədaqətlisən. Ona görə də sənə kömək eləməyə qərar aldım. Budur sənin köməyin? İncimə. Sənə də cadının gücü ilə qalib gəldim. Necə? Cadının köməyi ilə? Bəli. Qarabəy məndən də mahir cadugardır. Beləcə yalın əllə onu qalib gəlmək olmaz. Yalın əllə niyə? Qılıncla. Sənin qılıncın onun cadusunun qarşısında acizdir. Amma bu qılınc aciz deyil. Bu sehirli qılıncdır. Sehirli qılınc? Bəli. İndi sən arxayın Qarabəyin üzərinə gedə bilərsən. Amma müğayət ol. Hiylə işlədib səni aldatmasın. Aldada bilməz. Qarabəy, özünü gözlə. Daha mənim əlimdən qutara bilməyəcəksən. Şəms xanım, salamat qal. Çox sağ ol. Yaxşı yol Tanrıverdi. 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 Sen nereden çıktın? Ne oldu? Tanrıverdi. Ne tez yoruldu. Güzel düştün. Boş boş danışma köpək. Mən düşmənimi tapa bilmirəm. Yoxsa ona gücümü göstərərəm. Onu tapmaq istəyirsən sən. Ardımca gel. Ey Qarabey! Qarabey! Çıx! Sənin ölümün gəlib. Kulağıma vızıltı sesi gelir. Cadugar Qarabey sənsən? Qarabey mənəm. Sen kimsen? Mənim adım Tanrıverdidir. Tanrıverdi. Sana ne lazımdı Tanrıverdi? Mənə sənin ölümün lazımdır. Çok ölüm deyirsən oğlan. Deyirsən, əcəlin çatıb sənin. Ona hələ baxarıq. Baxarıq. Tanrıverdi. Bala. Oğlum, mənə əl qaldırırsan? Qəmər, Ne yaxşı məni tapdın Tanrıverdi. bu sənsən? Hə, mənəm. At qılıncını gedək evimizə. Axı bizi gözləyirlər. Tanrıverdi. Hilələrə uyma.
Hə, sehirli qılınc. Göstər nəyə qadir olduğunu. Tanrı verdi. Sen axı niye beni öldürmek istiyorsan? Benimki sana bir yamanlığım geçmeyeyim. Sən mənim nişanlım Qəməri oğurlamısan. Onu səndən istəyirəm. Sana düz demeyiblər. Tanrı verdi. Ben Qəmər filan tanımıram. Bu dəqiqə boğazını üzərəm. Düzünü də görüm Qəmər hardadır. Yaxşı. Əsəbləşmə. Yaxşı. Yaxşı. Eğer ben Qəmərin yerini desem, sen beni bırakırsan. Məndən sıçan pişik oynama Qarabəy. Ya bu dəqiqə Qəməri mənə qaytar, ya da bu sehirli qılıncla sənin boğazını üzüb mənfur kəlləni dağıdacam. Dayan. Bu qılınc səndə hardandır? Şəms vereyim. Sənə dəxli yoxdur, cavab ver. Yaxşı, boynuma alıram. Boynuma alıram. Qəməri mən uğurlamışam. Onu qəflət yuxusuna mən atmışam ama onu ayıltmağın rüsxəti bəndə deyil. Yenə yalan danışırsan, baxa. Qara qüvvələr and olsun. Qəmərin çarəsi məndə deyil. Kimdədir, cəld ol. Qılıncı saxlaya bilmirəm. Şəmsdə. Necə? Şəmsdə. Bəli. Qəməri ayıltmaq cadunun şərtlərinə görə Şəmsdən asılıdır. Baxa. Qarabəy, əgər yalan danışsan, o qılıncı tərsi ilə sənin boynunu üzəcəm. Yalan dedim. Çıxama. Yalan dedim. Mənim əzizlərim, Tanrı verdi, öz sehirli qılıncın köməyi ilə Qarabəyə qarib gəldi. Ancaq Qəməri tapmadığı üçün çox pərişandı. Amma ruhdan düşmədi, Tanrı verdi, istədiyindən dönən deyildi. Odur ki, Qarabəyin əl qolunu bağlayıb gətirdi Şəms xanımın huzuruna. Qarabəy burada nə qədər yalvardısa, yaxardısa, göz yaşı tökdüsə, hiyliyə əl atdısa, yenə baş tutmadı ki, tutmadı. Beləcə, Qarabəyi gətirdilər Afət xanımın qəsrinə. Görək nə oldu? Ay xanım. Gəl, kes görüm. Şəms xanım, bu deyir ki, Qəmərin əladı səndədir. Sən də ona inandın? Qarabəy, sənə dedim axı, əgər yalan söyləsən. Yalan demirəm, Tanrı verdi. Şəms desə, Qəməri qəflət yuxusundan ayılda bilər. Mən bunun bircə yolunu bilirəm, Tanrı verdi. Əgər sən bu cadugarı öldürsən, onda sevgilinə qovuşa bilərsən. Hə, nə durmusan? Üz bu alçağın başını. Dayanın. Sən nə inirsən, Tanrı verdi. Əgər sən Qarabəyi öldürsən, bir də heç zaman Qəməri görməyəcəksən. Qəməri cadulayan Qarabəydir. Bu cadunu da yalnız o özü sındıra bilər. Eləsə bu dəqiqə mənim nişanlımı qaytarsın. Yoxsa and içirəm. Onu mənim əlimdən heç kim ala bilməz. Demək belə oldu. Onda... Dayan, əl saxla oğlan. Qarabəy sən dediklərini eləyə bilmir. Çünki sözə bağlıdır. Başa düşmədim. Nə söz? Cəfəngiyatdır. Ana, Sən yenə hiylə işlədib bizi azdırmaq istəyirsən? Yox, qızım, yox. Mən həqiqəti söyləyirəm. Mən Qarabəydən söz almışam ki, mənim icazəm olmadan Qəməri ayıltmasın. Eləsə nə durmusunuz, Afət xanım? Tez ona deyin nişanlımı qaytarsan. Tələsmə oğlan. Sənin dediklərini eləmək üçün Şəms gərək mənimlə Qarabəyin evlənməyinə icazə versin.
Nə? Ana, özün yaxşı bilirsən ki, bu heç vaxt ola bilməz. Şəms xanım, bəlkə sən doğrudan da fikirləşəsən. Ax, sevən ürəkləri ayırmaq günahdır. Yox, heç vaxt. Onlar ancaq mən öləndən sonra evlənə bilərlər. Bəs indi mən neyniyim? Deməli, bir də heç vaxt nişanlımı görməyəcəm. Yox, belə yaşamaqdansa ölmək yaxşıdır. Dayan. Əl saxla oğlan. İndi ki belə oldu. Mən sizin hamınıza bir sir açmalıyam. Bu sizin hamınıza aiddir. Sir? Nə sir? Hamınıza aiddir? Hamımıza aiddir. Qulaq asın. Bir zamanlar mən gənc, çox gözəl bir qız idim. Mənim üçün atama elçi düşənlər çox idi. Amma mən onların hamısının təklifini rədd edirdim. Çünki Qara adlı bir nəfərə aşiq idim. Atam bunu eşidəndə çox hissləndi. Dedi, bu baş tutan sevda deyil. Onda mən Qarabəyə qoşulub qaçdım. Amma bir gündən sonra atam məni axtarıb tapdı. Geri qaytardı. Və birinci gələn elçiyə ərə verdi. Beləliklə mən Şəmsin atasının arvadı oldum. Çox keçmədi ki, bir oğlumuz oldu. Daha doğrusu, oğlum. Çünki uşağın atası Qarabəy idi. Əslədən agah olan ərim uşağı öldürmək fikrinə düşdü. Onda mən uşağı aparıb Süleyman tacirin qapısına qoydum. Çünki bilirdim ki, mənim balam bu evdə arzu olunandı. Və çox xoşbəxt olacaq. Çox keçmədi ki, ərim xəstələndi və dünyasını dəyişdi. Bağışla məni Qara. Bağışla ki, bütün bunları illər boyu səndən gizlətmişəm. Yadındadır. Sən bir oğlum olsaydı deyəndə mən huşumu itirdim. Yadındadır. Səbəb bunda idi. Onda mən səndən Qəməri axtarıb bura gətirməyi xahiş elədim. Çünki bilirdim ki, Tanrıverdi gec-tez onu axtarıb bura gələcək. Və siz görüşəcəksiniz. Amma mən sizə belə görüşməyi arzulamırdım. Qızım, sən də məni bağışla. Qardaşın olduğunu səndən gizlətmişəm. Mən həmişə arzulamışam ki, mənim sənin kimi bir oğlum olsun. Ana, axı nə üçün sən mənə bunları danışmamısan? Neçə illər ürəyində gəzdirmisən? Tanrıverdi. Qəmər. Yaxşı ki gəldin, Tanrıverdi. Ana, sən bunları mənə vaxtında danışsaydın, mən sizin Qarabəylə evlənməyinizə heç vaxt etiraz eləməzdim. Qızım, bəs Səlim hardadır? Gözümə dəymir. Ana, mən Səlimə qarşı da düzgün hərəkət eləməmişəm. Qəzəblənib onu köpəyə döndərmişəm.
İndi heç bilmirəm hardadır. Odur. Sənindir. Şəms. Səlim. Hə, mənim əzizlərim, həmişə olduğu kimi yenə xeyir qüvvələr şər qüvvələrə qarib gəldi. Tarverdi ilə Qəmərin, Şəmslə Səlimin, afətlə Qarabəyin şəninə 3 gün, 3 gecə toy çalındı, toy. Nə toy? Sevgi hər şeyə qadirdir. Sevgisiz insan yaşaya bilməz. Sevgi insanlarda olan ən nəcib, ən saf duyğudur. Elə şərə qarib gələn özü də sevgidir, sevgi. Neysə. Hə, onu deyirdi baxı. Göydən 3 alma düşdü. Həmişə kimi biri mənim. Yox, üzr istəyirəm. Biri Qarabəylə Afət xanımın, biri Tarverdi ilə Qəmər xanım, biri də Şəmslə Səlimin. Vəssalam, şık tamam.